Herkese salam. Aziz kanalına hoş geldiniz. Yeni videomuzu təqdim edirik. Bu videomuzdaki mövzu show business nümayəndələrinin təhsil həyatı haqqında olacaq. Uğurlara nail olmaq, ölkəni tanıtmaq yalnızca savadlı cəmiyyətlə mümkündür. Ümummilli liderimiz Heydər Əliyevin dediyi kimi, təhsil millətin gələcəyidir. Həyatın hansı sahəsində fəaliyyət göstərməsindən asılı olmayaraq, hər sahə üzrə peşəkar təhsil almaq vacibdir. Biz de insanların dikkat mərkəzində olan məşhurların təhsil həyatını araşdırdıq. Nəticə olaraq çox maraqlı bir mənzərə ilə qarşılaşdıq. Əməkdar artist, xalq artisti adlarına layiq görülən məşhurların bəzilərinin tam orta təhsili, bəzilərinin isə ali təhsili olmadığı həqiqət üzə çıxdı. Sizi çox intizarda qoymadan videoya başlayaq. Videoya keçid etməzdən əvvəl kanalımızdakı yeni videolardan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. Xoş izləmələr. Eyüb Yaqubov. Azərbaycanın əməkdar artisti və xalq artisti fəxri adlarını alan Eyüb Yaqubov orta məktəb məzunudur. Orta məktəbdə oxuyarkən həm də 3 saylı musiqi məktəbində təhsil almışdır. 7-ci sinifdə oxuduğu zaman Azərbaycan piyanoçuları arasında keçirilən müsabiqədə 1-ci yerə layiq görülmüşdür. Məktəbi bitirdikdən sonra Asif Zeynallı adına musiqi texnikumunun portapiano sinifində qəbul olunub. Ali təhsili yoxdur. Aygün Kazımova. Müasir Azərbaycan musiqisinin yaradıcısı kimi qəbul olunan Aygün Kazımova 8-ci sinifdə oxuyarkən məktəbdən ayrılaraq texnikuma sənəd vermişdir. 1986-cı ildə Mədəni Maarif texnikumuna qəbul olunan müğənni müəyyən səbəblərdən təhsilini davam etdirə bilməyib. Buna görə də tam orta təhsili yoxdur. Müşfiq Şahverdiyev. Komediya aktoru Müşfiq Şahverdiyevin ali təhsili yoxdur. Əvvəllər müsahibələrində Azərbaycan Dövlət Mədəniyyət və Cəsarət Universitetində məzun olduğunu desə də, bir neçə gün əvvəl dəvət olunduğu belə yaxşıdır verilişində aparıcı Kamilə Babayeva aktorun universitetdən qovulması sirrini üzə çıxardır. Bu xəbəri təsdiqləyən aktor qovulma səbəbini açıqlamayıb, lakin universitetdə əla qiymətlərlə oxuduğunu söyləyib. Damla. Son illərin populyar müğənnisi olan Damla, əsl adı ilə desək, Məsumə Məmmədova da orta təhsillə kifayətlənib. Orta məktəbi bitirdikdən sonra qəbul imtahanında yaxşı nəticə göstərməyib və universitet xəyallarını yarda qoyaraq səhnə həyatına başlayıb. Namiq Qaraçıxurlu. Meyxanası Namiq Qaraçıxurlu ali təhsil almayıb. İlk meyxanası 1993-cü ildə deyən Namiq Qaraçıxurlu bir müddət sənətə fasilə vermişdi. Daha sonra Aygün Kazımova ilə düet oxuyur və yenidən sənətə qayıdır. Röya Ayxan. Türkiyədə Azərbaycanın Rihannası adı ilə tanınan Röya Ayxan, Nəsimi rayonu 5 saylı orta məktəbindən məzun olmuşdu. Məzun olduqdan sonra Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq Fakültəsinə qəbul olmasına baxmayaraq, Röyanın musiqi sevgisi daha üstün olub və universitetə yarda qoyaraq səhnə fəaliyyətini davam etdirmişdir. Nadir Qafarzadə. Son günlər həyat yoldaşına etdiyi ad günü ilə gündəmdə olan Nadir Qafarzadənin də ali təhsili yoxdur. Şavran rayonunda anadan olan müğənni orta məktəbi bitirdikdən sonra Asif Zeynallı adına musiqi kollecinin opera müğənnisi və musiqi müəllimliyi ixtisasına qəbul olunmuşdur. Şəbnəm Toğuzlu. Bəzən ailə həyatı, bəzən də geyimləri ilə gündəmdə olan son illərin populyar müğənnisi Şəbnəm Toğuzlu orta məktəbdən məzun olmuşdur. Ali təhsili yoxdur. Pərviz Bülbülə. Bir vaxtlar Aynis Tele kanalında yayımlanan meyxana müsabiqəsində iştirakından sonra tanınmağa başlayan Pərviz Bülbülə, öz adı ilə desək Pərviz Məmmədov orta təhsilini Bakının Bülbülə kəndində 200 saylı orta məktəbdə almışdır. Məktəbi əla qiymətlərlə bitirməsinə baxmayaraq, orta təhsillə kifayətlənib, ali təhsili yoxdur. Tünzalə Ağayeva. Müğənniliklə yanaşı bəstəkar kimi fəaliyyət göstərən Tünzalə Ağayeva orta təhsilini doğulub böyüdüyü Tovuz rayonunda almışdır. Tovuz rayonunda olarkən musiqi məktəbinin piyano sinifini bitirmişdir. Daha sonra Gəncə şəhərində yerləşən musiqi texnikumunda fortepiano təhsili almışdır. 2019-cu ildə Azərbaycanın xalq artisti fəxri adlanan Tünzalə Ağayevanın ali təhsili yoxdur. Tarix Əliyev. Tolik ləqəbi ilə tanınan aparıcı və prodüser Tarix Əliyevin ali təhsili yoxdur. Orta məktəb məzunudur. 2004-cü ildən Yeni Azərbaycan Partiyasının üzvü olan Tarix Əliyev, Röya Ayxan, Sevil Sevinç bacıları, Sevda Yahyayeva, Rəqsan İsmailova kimi bir çox məşhur müğənnilərin prodüseri kimi çalışmışdır. Türkan Vəlizadə. Pərviz Bülbülə ilə oxuduğu düetlərdən sonra məşhurlaşmağa başlayan Türkan Vəlizadənin də ali təhsili yoxdur. Orta məktəb məzunudur.
Bir müddət əvvəl Xəzər TV-də yayımlanan aparıcılığını Zaur Kəmalın etdiyi 5-5 verilişində olarkən orta məktəbi yaxşı qiymətlərlə bitirdiyini və universitetə qəbul olmaq üçün imtihan verdiyini deyib. Lakin ödənişli əsaslarla Bakı Dövlət Universitetində qəbul olunub və ailəsinin ödənişi etməyə imkanı olmayıb. Beləcə arzuları ürəyində qalan Türkən Vəlizadə bundan sonra işləyib ailəsinə baxmağa başlayıb. Üzeyir Mehdizadə. YouTube'da ən çox izlənən Azərbaycanlı müğənni Üzeyir Mehdizadə orta məktəbin 9-cu sinifini bitirdikdən sonra məktəbdən ayrılaraq Milli Konservatoriyanın nəzdində Musiqi Kollecində təhsilini davam etdirib. Kollecdən məzun olduqdan sonra ali təhsil almayıb. Onu da qeyd edək ki, Üzeyir Mehdizadə Türkiyə, Rusiya, Almanya, Qazaxıstan, Özbəkistan və bir çox ölkələrdə verdiyi konsertlərlə Azərbaycanı dünyada tanıtmışdır. Xumar Qədimova. Azərbaycanın əməkdar artisti Fəxri adına layiq görülən Xumar Qədimova kiçik yaşlarından musiqiyə qarşı həvəsli olub. Orta məktəbdən məzun olduqdan sonra ifaçılıqla məşğul olmağa başlayan Xumar Qədimova ali təhsil almayıb. Zamiq Hüseynov. 36 yaşında olan müğənni Zamiq Hüseynov Bakı şəhəri 53 saylı orta məktəbdən məzun olmuşdur. 2001-2004-cü illərdə Asif Zeynallı adına musiqi texnikumunda xanəndəlik təhsil alıb. Zamiq Hüseynov da orta təhsillə kifayətlənən müğənnilərdəndir. Mətanət İskəndərli. 2006-cı ildə Azərbaycan əməkdar artisti adı verilən Mətanət İskəndərli orta məktəbdən məzun olduqdan dərhal sonra sənət həyatına başlayan müğənnilərdəndir. Mətanət İskəndərli məktəbi bitirdikdən sonra ilk dəfə Əfsər Cavanşirovun rəhbərliyi etdiyi Bənövşə xorunda çıxış etməyə başlayıb. Sənətçi daha sonra ali təhsil almayıb, orta təhsillə kifayətlənib. Əziz izləyicilər, videonu bəyəndinizsə, bəyən düyməsini basmağı və yeni videolardan daha tez xəbərdar olmaq üçün Aziniz kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşmək diləyi ilə.